Bizdən 30 min pul istədilər ki, bunun işi ləğv eləməkdən ötürü. Onda bizim gözümüz yoxdur. Pulumuz yoxdur onu verməyə. Rəcəb Məmmədov Bakı Ağır Cinayətlər Məhkəməsinin 6 may 2019-cu ildə verdiyi hökmə əsasən 7 il 10 ay 15 gün müddətinə azadlıqdan məhrum edilib. Səbəb kimi isə öz həyat yoldaşını bıçaqlaması olub. Məhbusun atası Mərdəmət Məmmədov deyir ki, məhkəmə ədalətli qərar verməyib və Yusuf İldirimzadə oğlunun azadlığa buraxılması üçün ailədən 30 min manat rüşvət istəyib. Mən oğlum barədə, yəni bütün müraciət edirəm prezidentimizə, onun xanımına. Yəni ki, mənim oğlum haqq-naxaq, yəni ailə məsələsi söhbətində, yəni öz yoldaşına xəsarət yetirir. Nə barədə xəsarət yetirir? Ki, yoldaşın deyib, yəni işləmədən, mən qazanıram, sən o evdə uşaqlarla məşğul ol. Uşaqlara, yəni qayğı göstər. Yəni bu barədə istər-istəməz aralarında mübahisə yaranır. Bu mübahisə məsələsində də elə ki, öz yoldaşına yəni bıçaq vurur, bıçaqlayır. Elə də ölüm içim zahat olmur, heç nə, şükür Allah, hər şey salamatlıqdır. Bu məsələdən sonra, yəni o maqamda bunun öz elə bir ki, oğlun da deyək ki, deyib ki, yaparım səni xəstəxanaya, deyib yox, özüm, özü skoriya zəng edib ağa, həmin gəlinim. Özü skoriya zəng edib, yəni gedib xəstəxanaya, xəstəxanada orasını, burasını tikdirib, sözün hər bir şeydə normal olur, başqa problem olmur. Oğlum da özü təslim olur polisə, yəni heç arada qaçmayıb. Ki, bu işi törətmişəm. Polis söhbəsi damı 2 saat ərzində aparıb, yəni prokurorluğa təbir verib, Xətayranın prokurorluğuna. Yəni orada da, o 2 saat, 3 saat ərzində də iş qalmıyor orada. Oradan da elədir, yəni 4 ay həbs təbir seçilər ki, yəni istintaq şöbəsinə göndərdim. Təzxana, Kürdəxana. Yəni belə, ora gedəndən sonra da elə ki, o vaxt gəlir, gün gəlir, yəni oldu. Ondan sonra məhkəmə başladı, məhkəmədə də öz yoldaşı tələb edir ki, dəqiqələrlə, saatlarla ki, mənim ərimi buraxın. Yəni o 4 ay ərzində də tələb edir ki, yəni mənim yoldaşım haqsız yatır orada. Xahiş edən mənim yoldaşımı bıraxın. Yəni uşaqlara baxınmıram. Oldu ki, yəni yoldaşın nə qədər tələb elədiyinə baxmayaraq heç kimdən yəni bir reaksiya verməyib, heç söhbətini eşidən də olmuyor. Yəni o müddət ərzində Yusuf, yəni İldirimzadə, yəni 30 min pul yəni təklif elədi bizdən ki, yəni bu 30 min pul verilsə bu iş xətm olunur. Yəni biz də 30 min dedik, 20 min bəlkə düzü qoşa bildik. Yəni onu da eləyənmədi. Yəni o da Ramin Yusufovun budası olduğuna görə, yəni belə biz sonradan yəni bəzi, nə qədər bu işlərə girməmiş. Yəni bəla da yapışmış. Məsələ elə gəldi ki, yəni o məhkəmə olan vaxtı dedilər ki, qardaş, yəni biz bu plankəsin qonumudur, budasıdır, biz buna görə bu işi heç nə edə bilmərik. Bizlik döyüm. Belə-belə bizim işlərimiz zana-zana gəldi, biz ora-bura şikayət elədik, heç kimin işimizə reaksiya vermədi. Öz yoldaşı, oğlumun öz yoldaşı nə qədər dəfələrlə tələb elədi, reaksiya verilmədi. Hamı başını yerlədi. Amma heç nə əməl olunmadı. Rəcəbin anası Rəqiyə xanım deyir ki, rüşvət verə bilməlikləri üçün övladı azadlığına qovuşa bilmir. O, övladın azadlığa buraxılması üçün ölkə başçısından və adiyyatı qurumlardan köməkliyi istəyir. Çox xahiş edirəm, çox xahiş edirəm ki, mənim oğlumun dəqiq baxılsın işinə. Mənim oğlumun bir-belə iş kəsilibdir, 8 il iş kəsilibdir. Özünün yoldaşı da nə qədər müraciət edir, haralara yazır, neyini heç kəs baxmır. Deyirlər ki, Yusuf İldirimzadənin bunun qərar veribsə, bu qərarı biz dəyişə bilmərik. Mümkün deyil bunu dəyişmək. Bizdən 30 min pul istədilər ki, bunun işi ləğv eləməkdən ötürü. Onda bizim gözümüz yoxdur, pulumuz yoxdur onu verməyə. Ona görə oğlum bak 2 ildir içəridə yatır, hələ gör neçə ildə yatmalıdır. 6 ildə yatmalıdır. Niyə? Çox əziyyət çəkirik, uşaqlarına baxa bilmirik, yoldaşına baxa bilmirik. Yoldaşı hər yerə yazır, bütün məhkəmələrdə gedir, iştirak edir, ağlayır, özünü öldürür ki, mənim yoldaşımı buraxın, baxa bilmirəm, dolandıra bilmirəm. Mənim xəstəliyimi bir dənə nəzərə almadılar, bir dənə nəzərə almadılar ki, mən xəstəyəm. Bütün məhduplarımızda, bütün məhkəmələrdə də hamısı bildi ki, mən nə dər xəstəyəm. Bir dənə nəzərə almırlar, çox əziyyətlər çəkirik. Prezidentimizdən, onun yoldaşından, dövlətimizdən çox artıq dərəcədə xahiş edirik ki, bu işə dəqiq baxsınlar. Mənim evladım elə uşaq olmayıbdır. Araşdırsınlar. Bütün iş yerində onun xarakteristikasını, nə qədər onun xoş xasiyyət, nə qədər yaxşı olduğunu deyirlər. Hamı bilir mənim oğlumun nə tər oğlu olduğunu. Bəndə təcrizxanada da nə qədər onun yaxşı xarakterci olduğunu danışırlar.
işdir da, olubdur. Yoldaşı da deyir, işə getmə, getmə. Sözdür. Yoldaşı özü də deyir ki, mən onu o qədər səhvləşdirdim, o qədər qıcıqlandırdım ki, el oldu. Əlbəyaxa tutaşdıq, deyir, o məni qorxutmaqdan ötürü bıçağı çıxartdı. Mən də onu o qədər deyir, qıcıqlandırdım, o bıçağı deyir, əlbəyaxa tutaşdıq, elə deyir, madə idi o bıçaq. Yoldaşı bunu nə qədər deyir, nədir 30 min tapıb verə bilməmişik, vallah yoxdur, billah yoxdur. Tapıb verə bilməmişik, deyir, yox, İldırımzadə verdiyi qərarı biz ləğv eləyə bilmərik. Məsələ ilə bağlı video materialda adı keçən bütün tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.